Salam değerli vətənlərim. Hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Değerli vətənlərim, değerli soydaşlarım, bir yayım açdım. Çox uzatmaq fikrim yoxdur. Mən xahiş edirəm ki, bu yayıma müsavatçılar, cəbhəçilər, siyasətə qarışanlar, qarışmayanlar, hər kəs baxsın. Deməli, seçimə qatılaq mı, qatılmayaq mı? Mövzu belə olacaq. Ve mən dünən Əli bəyin də hələ ki işarə vurduğu eyhamlara baxıram. Dünən mən Tofiq bəyin çıxışını izlədim və başqa seçimə getməyək deyənləri də analiz edirəm. Analiz edirəm. Baxanda adam deyir ki, Tofiq bəyin məsələn çıxışına, əsasən Tofiq bəy hələ ki açıq danışıb ona cavab verirəm. Tofiq bəyin çıxışına baxanda, yəni siz özünüz qərar verin. Tofiq bəyin çıxışına baxanda düzdür. Yarıdan çox tezislərlə razı olmaq olur, olmamaq mümkün deyil. Məsələn deyir ki, hamılıqdan ayağa qalxmaq başqa çarə yoxdur. Bu seçim yəni uduzacağıq. Müəyyən şeylər var deyir, mən də razıyam. Bəli onunla. Mən də özüm hər dəfə deyirəm o Məmədandan, o Tumandan İlham Əliyevin adı çıxacaq. Ancaq dəyərli həmvətənim Tofiq bəyin və bu seçimə getməyək deyənlərin mən biraz diskussiya eləmək istəyirəm. Mən də arada bir tam demirəm, imin mütləq seçimə getməliyik. Amma mənim daha çox düşündüyüm yəni %70 oranında bir balaca beynimdə şübhə qalır hə, bəlkə belə olsa daha yaxşı olar. Amma %70-80 oranında mən seçimə qatılmağın tərəfdarıyam. Deyəcəksiniz, niyə, nə üçün? İndi siz də bir insansınız, analiz eləyin. Bax, mən mi düz deyirəm, Tofiq Yaqublu mu düz deyir? Bəli, Tofiq Yaqublunun tezlərinin çoxundan razıyam. Razı olmamaq mümkündür. Amma Tofiq Yaqublu ilə razı olmadığım məqamlar çoxdur. Əlsən vətənlər. Bu efirimizdə nədən danışacağıq? Amerikadan danışacağıq. İlham Əliyev 7 həftə vaxt verilib. Bu efirimizdə çox şeylərdən danışacağıq. Gəlin belə eləyək, seçimi axıra saxlayaq. Birinci elə Amerikanın 7 həftə vaxt verməyini deyim sizə, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Əli bəy doğru vurguladı, Əli Kərimli doğru vurguladı. Amerikanın baskısına görə seçimi qabağa çəkdilər. Tofiq bəy orada deyir ki, çıxışında, dünənki çıxışında deyir ki, orada vaxt nəsə göstərmirlər. Nəsə göstərmədən seçimi çəkdilər qabağa 1 il 2 ay. Tofiq bəy görmürmü ki, nəsə göstərdilər. İlham Əliyev də dedi ki, bunlar hər zaman konkret nəsə vurğulamırlar. Ya özü, ya onun o bir neçə Sürtük Zahid Oruc kimi deputatları çıxıb vurğulayır. Gördünüz mü? Dedi ki, bizim dövlətimizin var olma, yox olma söhbəti var idi. Ona görə seçimi qabağa çəkdik. Fikir verirsiniz? İlham Əliyev de dedi, cənubda, nəm şimalda gedən böyük müharibələr bizdən təsirsiz ötüşə bilməzdi. Ona görə seçimi qabağa çəkdik. Da bundan artıq nə deyirsən? Bunlar hər zaman belə danışırlar. Hələ bu boyda söz bunların ağzından çıxıbsa, bu böyük bir şeydir. Qaldı ki, o çıxacaq, hesabat verəcək İlham, belə eləyəcək, elə eləyəcək. Konkret, rəsmi şəkildə açıqlama, belə şey, xalqa hesabat vermək, belə şey harda görürüm? İndiyə kimi İlham Əliyevdən hesabat görürsün, bizim xalqı insan yerinə qoyub bu ki. İndi siz təmiz başdan düşünün. Mən də tam üzərinə getmirəm ki, 100% seçimə getməliyik. Bəlkə getməsək də məqsədə uyğundur. Ancaq mən daha çox seçimə getməyin tərəfdarıyam. Daha çox seçimə getməyin tərəfdarıyam mən. Baxın. Deməli, Tofiq Yaqublu dünən nə deyir? Tofiq Yaqublu dünən bir neçə tezis ortaya qoyur. Məsələn, bir neçə tezis. Orada onsuz da uduzacağıq. Birinci, Tofiq Yaqublu, İsa Qəmbər %100 İlham Əliyevi darmadağın eləmişdi, qalib gəlmişdi. İsa Qəmbər adı çəkir və öz olduğu qurumunun adını çəkir və biraz da fəxrdən çəkir. Nə fəxrdən çəkirsən? Bu saat müsavatın başında Tofiq Yaqublu olmalıydı. Nə fəxrdən çəkirsən? Sənin o müsavat dediğin başındakı hamısı satılıbdır. Satqındır.
Xalqı meydanda qoyub, Əli Kərimli hər zaman özü döyüldü, özü xalq çıxmayanda da özü çıxdı meydana. Amma o boyda 100 minlər meydana çıxdı, İsa Qəmbər hardaydı? Onu niyə demirsin? Neysə, Tofiq Yaqublu ilə razı olmadığı məqamlar çoxdur. Da bizim, indi bəziləri deyəcək belə elə, bəziləri deyəcək, sən Tofiq boyda yol mu keçirsən və yaxud Əli Kərimli qədər yol mu keçirsən, belə deyənlər olacaq. Bax, bizim geri zəkarlığımız bundadır, bax, geri zəkarlığımız. Bax, Tofiq bəy çıxır, deyir ki, ancaq belə olacaq, bax, belə olacaq, ancaq belə olacaq. Başqa alternativ demir. Bax, bizim bədbəxtçiliyimiz ondadır. Onu eşitmə, bunu eşitmə, eşitmə. Ancaq öz dediyi deyicilə, öz dediyi irəli çəkinə. Ha, mən görürsün nə deyirəm? 100% demirəm ki, seçim mütləq olmalıdır. Seçimə mütləq getməliyik. 100% demirəm ki. Geçsək məncə yaxşı olar. Bu mənim fikrimdir. İndi qulaq asın. Tofiq bəy deyir ki, birinci ona irad tuturam ki, müsavat İsa Qəmbərin qələbəsini bir fəxirdən danışır. Orada fəxir eləyəcək bir şey yoxdur. Orada birbaşa elə olduğun qurumun xəyanətindən söhbət edə bilər. Bu birincisi. Birincisi bu. Burada saxla. İkinci, Tofiq bəyə bilirsiniz, mən çox istəyirəm. Tofiq bəyə mən çox istəyirəm və Tofiq bəyə cavab verirəm. Biz siyasətçi, mənim qrası efirmə çıxa bilmirsə, çıxmaq təhlükə yaradarsa Tofiq bəyə, mən buradan cavab vermək iqtidarına. Mən çox şey qoymayacağım, iki tezis qoyacağım ortaya. İki tezis, çox şey qoymayacağım ortaya. Birinci tezis ondan ibarətdir ki, Tofiq Yaqublu dünən deyir ki, deməli, seçkiyə qatılmadıq, gücümüzü itirdikmi? Yəni, deyir ki, 18-ci ildə, bilmirəm, hansı illərdə seçkiyə qatılmadıq. Hamı deyirdi ki, seçkiyə qatılan partiyalar gücünə güc qatacaq, o cim müxalifəti gücünə güc qatacaq, qatılmayan partiya məhv olacaq. Yəni, yox olacaq, gücünü itirəcək. Belə deyirlər də, belə. Gücümüzü itirdikmi deyir. Düzdür, bütün ümumi represiya var, amma gücümüzü itirdikmi biz? Tofiq bəy, bəli, itirdiniz. Özdə çox pis itirdiniz. Söz yox, o müxalifət gücünə güc qata bilmədi. Hamı bilir ki, onlar İlham Əliyevin vəkilləridir. Hamı bilir ki, onlar... Ancaq Mehriban Əliyeva daha yaxşı prezident olar, İlham Əliyev onunla yaxşı prezident olar deyənlərdir. Onların İlqar Məmmədovundan tutun, İqbal Ağazadədən, Tural Abbasından tutun, hamısı sür-sürtük hökumətin tulaları, trollarıdır. İlham Əliyevin götünü dəsmallayanlardır. Onların başını bura, onlar böyüyə bilməzlər. Əyri yoldan gedən adam necə böyüyə bilər hökumətdən paket alan? Xalqın gözü, elin gözü tərəzidir. Keçək. Deyir ki, gücümüzü itirmədi. Əli Kərimli kimi bir adam, Əli Kərimli kimi bir adam çıxır, deyir ki, cəbhə zəiflik, bir tərəfdən tank üstünə sürürlər, bir tərəfdən də pulun ucunu göstərirlər. Uzun illər dayana bilmir mübarizə edənlər. Əli Kərimli kimi bir adam xalq cəbhəsinin sıralarının zəiflədiyini etiraf edir. Bu nə deməkdir, bilirsiniz? Bundan başqa. Baxın, dəyərlən vətələm. Orada durub nəsə eləmək lazımdır. Orada duranların hamısının kasetini də çəkə bilərlər. Amma inşallah Tofiq Yaqın oğlu canım ciyərimdir. Tofiq Yaqın mənim ürəyimdir. Amma oğlu Amerikaya getdi bu yaxınlardan. Allah işini qurur, işləyir, sağ olsun. Tofiq bəy bizim dəmir adamdır. Ancaq mən şübhə edirəm. Fuad Qəhrəmanlı kim bir adamı yolundan döndərən, kasetini çəkən, Əli İnsanov kim adamın üstünə adam mindirib, Şəmsi kimi, Şəmsi Səməzadə kimi kasetini çəkən yolundan 360 dərəcə döndərən, mən nə bilim ki, Tofiq Yaqublunu, mənim bütün nəslimə qırmızı qoyublar, mən nə bilim ki, Tofiq Yaqublunun hansı məqsəddən belə söz deyir, hansı məqsəddən belə söz dedizdirirlər. Mən şübhələnməyim, neyniyim? Mənim sad nəslimdə qayınlar, baldızlar, qardaşlar bir sürü, bir nəfər addımını xaricə atanmaz. Və nə tər oldu belə bir oğluna bu yüzdə işgəncə verirlər, özünü bu yüzdə bağırdıb işgəncə verirlər. Nə tər olur elə bu oğullar, barı buraxırlar. Təşk Tofiq Yaqubu deyil, başqa siyasi fəallarında Gültəkin oğlu
İnsta gəldi, özü də qırmızı qoymuşlar, cinayət cinayətər oldu, bu həll olundu. Əlbəttə mən şübhələnirəm, şübhələri də bizi ayaqda saxlayan. Yəni Tofiq Yaqublu, siz deyirsiniz ki, güc itirmədik. Təkcə toplum TV-ni qırağa qoymaqdan, təkcə toplum TV-ni qırağa çəkməkdən, hər yerdə Qubad İbadoğlu üstələdi. Hər yerdə üstələdi Tofiq Əli Kərimlini. Bax burada göstərə, mən bəlkə indiyə kimi, and olsun Allaha deyirəm, əsasən də müxalifət kanallarında indiyə kimi, bax Məhəmməd Mirzəlidən belə, hər kəs paylaşıbdır. Hər kəs bu səs verməni də nə qədər, kim nə qədər, deməli, kim nə qədər səs toplayıb, necə deyərlər, hansı bəy öndədir. Burada mən sadəcə yükləmişdim, sadəcə heç ehtiyac yoxdur göstərməyə. Dəyərlə vətənim, and olsun Allaha deyirəm. Bax, sizlər də uşaq deyirsiniz, görürsünüz. Tək bir dənə toplum TV-də, o da nə bilim, indi bəlkə toplum TV-də 5000 adam səs vermişdir. Bəlkə o linki atıblar xalq cəbhəsinin səhifələrinə, cəbhəçilər gəlib səs veribdir. Ancaq and olsun Allaha, bax, bütün Manaq Cəlilzadənin, Mirzəlinin, nə bilim, o birsilərin, müxalifətin, nə bilim, qeyri-müxalifətin, bütün eksetbollarda səs vermədə hər yerdə Qubad İbadoğlu Əli Kərimlini iki dəfə qabaqlayıb. Bəs dünən yaranan partiya, heç xalq da düzəməli tanımır, Qubad İbadoğlu kimdir? Sabahlıq isim siyasiləşmiş insanlar tanıyır. Sadəcə, baxın, Qubad İbadoğlu, mən ən azından 10 dənə səs vermə gördüm, onun birindən başqa hamısında Qubad İbadoğlu Əli Kərimdən iki dəfəyə qədər öndədirsə, bu dünən yaranan partiya, heç bəlkə də 1000-2000 üzvü yoxdur. Ay Tofiq Yaqublu, bu güc itirmək deyil, bəs nədir? Məni kimi cəbhəni təbliğ eləyən oğlanlar ola, bu güc itirmək deyil, bəs nədir? Əli Kərimli hələ bir qara qura işini ortaya qoya bilməyiblər, xəyanətini. Gör, nə qədər adamlar Əli Kərimli təbliğatını aparırsa, bu güc itirmək deyil, bəs nədir ay Tofiq Yaqublu? Niyə yalan danışırsan, biz güc itirmədik? Müsavat ümumiyyətcə Tural Abbaslının partiyasından müsavata mən fərq qoymuram artıq. 4 dəfə ürəyindən mehriban əməliyyat elətdir Varif Acılı. Neynir, o stres qaldıra bilərmi? Nə gəzir orada? Onun yerinə sən olmalısan, ay Tofiq Yaqubu. Niyə yalan danışırsınız? Niyə bu xalqı özün deyirsən, bu xalqı niyə aldadırsınız? Tofiq Yaqubu, bu xalqı sən niyə aldadırsan? Həmən... Bilirəm təmiz adamsan, bilirəm şərəfli, sənin heykəlini dikmək lazımdır Azərbaycan. O qədər şərəfli adam kimi sevirəm, tanıyıram, izləyicilər, hər kəs Tofiq Yaqubunu sevir. İki də mən qarşı, Qarabağ döyüşlərində qəhrəman olub, əsl milli qəhrəmanımızdır. Kim hökumətin başına gəlsə bu sülalədən başqa, Tofiq Yaqubuya birinci iş olacaq, Tofiq Yaqubuya milli qəhrəman vermək. Mən bilirəm axı bu. Ancaq güc itirmədik, biz yarışa geçsək gücümüzü. İndi bu orasını da deyəcəm. Keçək, sonra Tofiq Yaqulu belə bir şey deyir. Gəlin ona da diqqət yetirək. Deməli, Tofiq Yaqulu deyir ki, bilirsən ki, sən o ringə hər dəfə çıxıb döyülübsən. Hər dəfə çıxıb o ringə sən döyülübsən. Sən yenə niyə çıxırsan o ringə? Ağıl var, şuur var, niyə çıxırsan deyir o ringə? Və belə də deyir. Və bu xalqı aldatmayın deyir. Ağıl var, şuur var. O ringə niyə çıxırsan? Hər dəfə səni döyüb şirküt eləyib, səni o ringdən Əliyev rədd edibsə, sən yenə də uduzluğun ringə niyə çıxırsan? Burada deyirəm, Tofiq Yaqublu. Burada normal bir döyüş getmir, Tofiq Yaqublu. Burada, qıraqda anamızı başımıza kinolarda göstərirlər, bəzi kinolarda. Anamıza bacımıza təcavüz eləyirlər bizim. Lazım olsa ölənə kimi ringə çıxmalıyıq. Birincisi, ikincisi, siz Avropanın, qərbin dəstəyini unudursunuz. Bəlkə də dəstəyini arxanıza almaq istəmirsiniz. Bəlkə də daha da kölgə arxasında qalarsınız deyə düşünürsünüz. Siz o tamaşaçılar ki var o, deyir 13-cü oyuncu azərkeşlərdir. Avropada, qərbdə bu qədər təşkilatlar, bu qədər güclər, bu qədər canavarlar var. Siz bunlarla irtibata keçsəz, cəmi bir dənə Ayaz bəy keçir mənlər, o da efirdən efirə irtibata keçir mənlər. Ayaz Əli bəyin mavini,
Siz normal irtibata keçsəniz, siz əvvəlki qurulan hökumətləri, bax deyirsən 13-cü ildə biz qazandıq olmadı. Niyə görə? 3-cü il, 13-cü il, niyə görə qənimətlər hamısı xaricdə idi? Niyə mühacir hökuməti qurmadınız, mühacir parlamenti qurmadınız? Baxın, adam deyir ki, yenə döyüləcəksən, niyə çıxır? Həbə, mənim anamın başımı zorlayaraq. Həbə, 10 minlərlə ərəb daimi Bakıda qızlarımızı zorlayaraq. Torpağımızda 20 min Rus qoşunu var. Artıq 102 baza gəlir, kürdəmir hazırlayırlar. Nasosunu, gəmilər, dəniz donanma, hər şey əldən getdi, namus əldən getdi, şərəf əldən getdi. Ağa, ölkədə şərəfini və namusunu satmaqdan başqa xalqa ikinci bir şans qoymuyorlar. Tofiq Bey öz də deyir ki, 90% xalq çörək tapmır. Ancaq bədəninin şərəfini satarsansə çörək qazana bilirsən. Əyri yola gedərsənsə, sən çörək qazana bilərsən. Bəs belə bir təqdirdə ən azından biz özümüzü göstərməliyik. Tofiq Bey sanki düşünür ki, Tofiq Bey, Amerika bunları tanıyır, Biden tanıyır, Bidenin belə şəxsi münasibəti var, tanıyır belə cəbhəni, Milli Şura. Nə danışırsınız siz? Nə danışırsınız siz? Ay Tofiq Yaqubulu. Amerika. Baxacaq elə deyəcək, bunların olanı budur. İlham Əliyev də çıxardacaq var, İqbal Ağazadə kimi adamlar, öz adamlarını, iddia ki, İlqar Məmmədovu, kimisə, Lalə Şövkəti, kimisə də Heydər Əliyevin ya İlhamın silahdaşlarını. Orada bir müxalifət rolu oynayacaq çərçivə daxilində. Siz orada 100% səs toplayacaq. İlham da 90, nə bilim, 80 neçə faiz səs toplayacaq. Qutardı, getdi. O müxalifət obrazını yaradacaq. Amerikada deyəcək elə bunların hamısı kalıbı buymuş. Bunların hamısı buymuş. Hakı siz bunun başa düşdün mü? Uduzacıyıq. Mən dönə-dönə deyirəm. O işdandan, Məmədandan, Bikinidən İlham çıxacaq. Oradan şərəfli adam çıxanmaz. Ancaq bütün hallarda İlhamın seçimini, 7-ci dəfədir, nə bilim, nədir prezidentlik seçimini, Avropa, Amerika tanıyacaq mı? Yox. Belə bir keçid devrində qarşı tərəfi tanıyacaq. 6 ay bundan qabaq olacaq hələ Rusiyada seçimi, Avropa deyir, tanımayacaq. Orada düzəməli seçim ola bilməz. İndi bu boyda İlham Əliyev özünü itirdi. 7 həftə vaxt verirlər, birazdan ondan danışacaq. Yəni İlham Əliyev mi tanıya bilər? Daha o devir getdi, kürüdən basa, puldan basa, ağzını yuma. Nə dünya o dünyadır. Nə devir o devirdir. Nə Avropada, üstəlik Azərbaycanda müxalifət o müxalifətdir. Nə xalq o xalqdır. Ölüm qalımın astanasındadır. Ölümün qalımın astanasındadır. Yəni yaxşı, siz haykıra biləcəksiniz mi bütün dünyaya ki, Bidenə qədər söhbət çatacaqmı ki, Azərbaycanda əsl müxalifət iştirak eləmir? Ən azından orada iştirak, ən azından ringə deyirsiniz adamı çıxardıb döv. Ən azından o ringə çıxan adamın ağzını skoşladığını, o ringə çıxan adamın qolunu bağladığını, ya fəlç eləyib ringə çıxartdığını görməyəcəklər. Onu dəstəkləyəni tuturlar, basırlar, onu heç qoymurlar üzünə su vurmağa, həm qolunu belə-belə eləməyə. Bunu görməyəcək mi Amerika? Hər şey deyirsən Amerika görürsə, sizi də Amerika tanıyırsa, ən azından tanıyırsa, sizi görməyəcəyimizsə meydana qoymadılar çıxmağa. Aksiyaya qoymadılar eləməyə. Televiziyaya qoymadılar çıxmağa. Nə elədiniz, Avropa dilədiniz? Meydan hərəkəti olmadı, media hərəkəti oldu. Hər kəs də elə. Amerika monitoringini aparmır. Özün deyirsən ki, ay Tofiq Yaqubulu, Amerika monitoringini aparır. Amerika monitoringini aparmır mı bunu? Görmür mü bütün media hər yer İlham Əliyevi baykot eləyir, Əli Kərimi məsələn, ya kimisə dəstəkləyir. Yəni, mən qətiyyən, yenə deyirəm, mənim də beynimdən çıxır ki, bəlkə mən də səhv edirəm, amma seçimə getmək lazımdır. Bu seçim üzərindən, seçimlə, Avropa ilə, Avropada fəallarla kontakt yaratmaq lazımdır. Ən azından İlham Əliyev və onsuz da İlham Əliyev o tumandan çıxacaq. Ən azından Əli Kərimli, Azərbaycanda bir seçim, ümumiyyətcə qoxusu, seçim inüstü, heç nə, seçimə aid heç nə olmadığını rəhbər göstərərək, mübarizənin sıfır səviyyəsindən aşağı düşdüyünü rəhbər göstərərək, Avropada mühacir parlamentini xalq cəbhəsi ya Milli Şura ələ almalıdır. Ələ alma. Başına dönüm, ay Tofiq ya, sənə qurban olum, mən yaxşı yaşayıram, amma burada. Mənim qardaşım acından ölür, balası acından ölür. Acından ölür deyə ölür.
Ha kardeş. Ben burada çok şey diyerim mi? Diyebilirim ha başa dönüm. Cemaati değilim. 80-90% bedenini şerefini satmaktan başka işine koyun. Maşallah bütün muhalefet rehberlerin balası Avrupa'da, da, Amerika'da. Da. En azından bir kara kura işleyebilir, bir 5 kepi pul gönderebilir. Ay Tofik Bey, ay Ali Bey, sizlere diyeyim. Ne Avrupa ile irtibat, başa düştüm. Eyvallah, belki de haklısınız, ben haksızım. Ne Avrupa ile irtibat, bu kabil demek bir partiye demek. Avrupa'da bu saat öyle halkın tanıdığı, sevdiği, seçtiği adamlar var. Erçivan kendi var, 25-35 bin ahalisi var. Yani 30 bin. Bir aksakalın sözünden o kendi ayağa kalkan kent. Bir nefer gel söhbet edip bunu. Gence de aksakallar var. Bak Rıza Sefersoy'dan bile hansı ki başına bir deste yığıp kaldırabilir. Bir rayonu arkasına var. Bir de bir söhbet elediniz mi? Eləcə de cepheye mən deyirəm. Kardeş siz elə bil ki böyüme istəmirsiniz. Elə bil ki ancak cephçiler tutanda müdafiye ediyorsunuz. Ancak büyüme istemiyorsunuz. Şakalenme istemiyor. Öyle bir buna imkan verirler. Öyle bir harasa bağlılığınız var sizin. Ne Avrupa ile irtibata geçirsiniz. Ne muhacir hükümetine bir destek verirsiniz. Ne neler söylemirsiniz. Orada eyleme. Burada eyleme. Ben ne fikirleşirsiniz. Ne fikirleşirsiniz axı. Bu dünya o dünyadır. Biden çıxır deyir ki, Biden çıxır deyir. Bu gün dedi az Zelenski. Ayakta alqışladılar bütün Amerika. Bay bay senatorlar. Ayakta alqışladılar Zelenski'ni. Eşk olsun. Bak Zelenski dedi 24. ilde Rusiyanı darmadağın eləməliyik. Zelenski elə belə adamdı. Biden elə belə adamdı. Biden dedi ki, senatorlar Ukrayna desteğe ses vermese, Ukrayna qələbə çalmasa, Amerika Rusya'nın açık savaşa girecek. Bunu haçan eləyəcək? Seçime kadar her şey olmalıdır. Bomba olmalıdır. Amerika'da seçimdir sentyabrda. Amerika Müdafiye Naziri deyir ki, senatörler ses vermez. Hamısın balaları, emirleri, dayıları, dayı uşaqları. Hamısı gedəcək Rusya'ya karşı savaşa, müharibəyə sokacağım. Ha kardeş. Dünyada indiyə kimi belə şey olmuştu mu? Ha, dünya o dünya değil, dünya tek devlet, tek kütüplü dünya, tek devlet, tek idarecilik sistemine geçiyor. Bununla barışmakla dünya baba Tofiq Yağulun bu sözlerinden çok razıyam. Dünya değişecek. Zaten Rusya mağlup olacak. Dünya değişecek. Beli, Tofiq Yağulun o kelimesinden de razıyam. O kelimesinden de. Yani İlham Əliyev 25. ile kalardısa, zayıflamış, belki de dağılmış bir Rusya olardı. Belki de İlham Əliyev kalabilmezdi. Ona göre indiden seçim eləyir ki, yani yüksek, Amerikan aldatsın, Avrupa aldatsın, yüksek faizli ses topladığına göre, güya ki de yalanla. Yani yeni seçilmiş iktidarla Avrupa, Amerika danışığa geçsin. Tofiq Bey böyle anlayış verir. Ancak bunun başka tarafı da var ki, başka tarafı da var bunun. Değerli vatandaşlar, aslında kalsa O'Brien 7 hafta Biden adından geldi, 7 hafta vakt koydu İlham Əliyev. Aslında kalsa söhbət belədir. Tofiq Yalın fikrinde bakırsan gedişat bunu gösterir ama aslında kalsa elə bu da bununla bağlıdır. Bakın O'Brien geldi, Amerika Devlet Katibinin mavini, Amerika'nın en önemli 3-4-5 şəxsdən biridir. Əvvəldə sanksiyalar üzrə nə bilim nəyin bütün hamısının rəhbəri olubdur. Hansı dövlətə sanksiya verirlər, orada bütün o hesabat, hər şey rəhbəri. Gəldi O'Brien, İlham Əliyevin papkanı qoydu qabağına. Dedi, sənin nə qədər kimlərin adına nəyin var, hamısı bax burada da abşor zonalar. Bax, buradadır. Bir dənə sanksiyayla, bir dənə sanksiyayla bütün milyardlar, 100 milyardların əldən çıxacaq. Ve dili tutulan İlham Əliyev O'Brien'in yanı kabağında dili tutan O'Brien dedi. Biden'in de seçimleri gelir. Siz Paşinyan'la gelmelisiniz. Sülh müqabiləsinə qol çəkməlisiniz. Ona kimi de bazı xırda para işler olacak. Siz sülh müqabiləsinə qol çəkməlisiniz. Biden'de bu sülh müqabiləsi imzalananda iştirak edəcək. Ve Ermənistan, Erməni lobisinin necə deyərlər, böyük bir problemi həll elədi kimi Amerika prezidenti Biden də bunu bir seçim kampaniyası olaraq yayımlayacaq.
yani yayımlanacak bütün dünyada ve sizin de sonra sizin hakkında müsbet fikirler olacak. Yani Amerika Başkatibinin muavini O'Brien Azerbaycan'a gelende konkret Biden'in adından Aliyev'e 7 hafta vakit verdi. Ya sen Ermenistan'a sülhe razı olmasa ya da Amerika ve Avrupa çok ciddi sanksiyalar tətbiq edəcək ve sanksiya paketini de koydu İlham Əliyevin qabağına. Əliyev görüş zamanı söz verdi ki, sülh danışıqlarına gələcək ve sülh müqaviləsi imzalayacak. Bu sülh müqaviləsinə Amerika çok dikkat ayırıb, çünkü Biden Ermeni lobisinin desteğini almak istiyor. Seçim kampanyasının bir hissesi de budur. Amerika'nın olmazsa olmaz dedirden bir neçə planından biri budur Biden'in. Əliyev Amerika nümayəndəsiyle görüşdən sonra artık ilimli nelerse etmeye başladı. Bilmem həmin Ərəfəyə yaxın Ərəfədə Qazaxda güya delimitasiya işleri gedir. Ora göndərdi yalanan Erməninə güya danışığa. Daha sonra 3 polkovnik, 4 mayor, 4 kapitan daxil 32 nəfəri verib, 2-cə nəfəri aldı. Qalan əsirlərimiz orada qaldı. Baxın. İlham Əliyev güya neyse açılım eləyirmiş kimi nelerse yüngülvari işler görmeye başladı Amerikanın aldatmak için. Daha bu aldatmak mümkün değil. Ve sülh müqaviləsi barədə Putin'le danıştı İlham Əliyev ki, Amerika menden bunu istiyor mu? Yoxsa sanksiya koyacak, her şeyi elimden alacak. Putin dedi ki, sen Amerikanın dediğini etsen, sen bir tane sülh müqaviləsinə ait bir şey eləsən, menden icazəsi adımını qırağa atsan, ya neyse imza atsan, sen özünü ölmüş bil. Putin ağzından çıkan sözdü bu. Əliyev de Putin'den korkarak her zamanki kimi onunla razılaşdı. İndi Əliyev seçkini bəhan dərhal neynədilər? Dedi, nə qarım be, plan nə tər çıxım vəziyyətdən? Məni Amerika'ya çağırırlar. İmzalamağa çağırırlar, nə tər çıxım? Dedi, nə qarım? So, dərhal seçim elan elə. 7 həftə ərzində seçim elan elə. Sadece 7 həftə vaxt verməyiblər mi? So, 7 həftə seçim elan elə. Seçim var, gələ bilmirəm. Seçime gedirəm. Yəni seçimlə baş qat içinə. Amerika'da deyir, mənə seçim zadı. Amerika'da bildi bunu bu qərardan sonra. Rusiyanın ikisi de bir günde verdi seçim kararını. Biri 17 Mart'a, biri de 7 Fevral'a. Ve Amerika dedi, mənə maraqlı deyil. Mənə maraqlı deyil dedi. Seçim zadı mən hərrəmirəm dedi. Bu Amerika'nın olmazsa olmaz Biden'in seçim kampanyasının bir hissəsidir. Ve değerli vətənim, değerli soydaşlarım, sülh müqaviləsində iştirak etməsə, üstəlik böyük sanksiyalar gələcək. Artıq sanksiyaların hazırlanması üçün Amerika ve Avropada xüsusi qrup komissiyalar yaradılıb. Həm Avropada, həm Amerikada. İlham Əliyev sözünü yerinə yetirməzsə sanksiyalar tətbiq olunacaq. 7 həftədən sonra İlham Əliyevin bir sanksiyalıq ömrü qaldı. Bak, bir sanksiyalıq ömrü qaldı. Bircə sanksiyalıq canı var İlham Əliyev. Bunu iqtisadiyyatımıza bələd olanlar bilir. Mən dünən yanlış dedim. Ermənistan iqtisadiyyatı bu il ərzində 9% qalxıbdır. 9%-dən çox. Gürcüstan iqtisadiyyatı 7%-dən çox qalxıbdır. Azərbaycan iqtisadiyyatı mənfiyə gedib, amma yalandan deyirlər 0,5%. Yəni 0,5%. Nə deməkdir bilirsiniz mi? O deməkdir ki, Ermənistan iqtisadiyyatı bizdən hələ İlham Əliyevin yalan rəqəminə inansaq belə 18-20 dəfə bizdən artıq böyüyübdür nefti qazı olmayan Ermənistan. Hərbiçilərimizdən dəfələrlə artıq pul alır. Sosialımızdan dəfələrlə artıq. Müəllimi müəllimdən, həkimi həkimdən hamısı bizdən çox yüksək dolanır. Gürcüstan. Gör nə qədər bizi geridə qoydular. Niyə? Çünkü sürtükdür İlham Əliyev. Heç bir siyasetleri yoxdur. Ancaq serveti vererek hakimiyyətlerini, kreslolarını koruyublar bu günə kimi. Putin'in Ərəb ölkələrinə getməsi de məhz heç kim Putin'in prezidentliyini tanımayacak, seçkini tanımayacak. Bir neçə zəngin, hörmətli Ərəb ölkəsinin tanımağını istəyir. Onu xahiş edib Putin. Ona göre oradaydı Putin. Dəyərli əmətələrim, dəyərli soydaşlarım. Hatta Putin görür ki, İlham Əliyev çok korkur. Ona göre Putin istəyir ki, Mehribanı qabağa soxsun. Elə fikri var. Ona göre Mehribanla İlham Əliyev bir-birini qırırlar. Her ikisi bu yakın zamanda Putin'in gözüne girmək istəyir. Dəyərli vətənlərim.
Deməli, Putin də çox dəhşət qorxu içindədir. O qədər qorxur ki, Putin. Yanına bircə dənə Lavrov girməyə icazə verirlər. Onun da Tursiqinin içinə kimi yoxlayırlar. Putin o dərəcədə qorxur. Putin, dəyərli mədələrim, Putinin göstərişi ilə İlham Əliyev Çexiyadan, Belarusiyadan və Rusiyadan metallom silahları alır. Hər dəfə deyirlər, may ayında savaş başlayacaq, may ayında savaş erməni silahlanır, erməni silahlanır. Azərbaycanın da silahlanmasına necə deyərlər, zəmin yaradırlar. Yəni, normaldır, erməni silahlanırsa Azərbaycan da silahlanmalı. Və Rusiyanın istədiyi silahlar Türkiyə şirkətlərindən, İran üzərindən və bir çox ölkələrdən Rusiyaya gedir. Və Belarusiyadakı səfirliyimizin müəyyən məlumat çatdırmasından sonra İlham Əliyev, Məhərrəm Əliyev ora göndərdi, müdafiə məsələləri üzrə köməkçisini ora göndərdi, səfir göndərdi. Nəyə görə? Rusiyaya, Azərbaycan üzərindən, Belarusiya üzərindən gedən silahların Rusiyaya çatdırılmasını kontrol eləyəcək, nəzarət eləyəcək. Və İranın göndərdiyi şahidlər və digər raketlər, uçan pilot aparatların çoxu yararsız çıxdı Şimali Koreya. Mən deyəndə o balaca Kim Jong Un, dumbulu oğlan İngiltərədə oxuyub, o da ajandır. O da Amerikan adamdır, yalandan haya köyə. Nə qədər mərmi göndərdisə, hamısı defekt çıxdı, bir dənəsi normal çıxmadı. İndi də əyağını diriyib Belarusiya ki, davay, aldığımız mərmilər hamısı defekt çıxdı, mənə mərmi verin. Top mərmilər. Dəhləmətələr. Dəhli soydaşlar. Qaldı Biden. Amerika Zəngəzur yolunun dəhlizinin açılmasına razıdır. Ancaq Rusiya olmamalıdır. Amerika dəhlizin açılmasına razıdır. Ancaq Rusiya olmamalıdır. Dəhləmətələr. Dəhli soydaşlar. Bu arada onu da deyim ki, Putinə hücum oldu. Putinə hücum oldu. Ukraynada ölənlərin qadın, ölənlərin xanımları, anaları, oradakı hərbiçilərin, ölənlərin, yaralananların anaları, bacıları, xanımları Putinə belə nəyi var hücum elədilər. Zor-zor qarşısını alıblar Putinə olan hücumun. Dəyərlərim, dəyərli soydaşlar, Zelenski Amerikada çox-çox məhsuldar görüşlər keçirir. İsrailin məsələsi bir balaca Ukraynanı kölgə altında qoydu. Ancaq narahat olmayın ki, İsrail bir neçə həftəyə məsələni bitirir və hər şey gözəl olacaq. Hər şey ürəyimiz istəyən kimi olacaq. Dəyərli mədələrim, dəyərli soylar, budur, bax Azərbaycandır, bax. 80 yaşında qadın, 80 yaşında xanım Qazaxda hələ də süpürgəçi vəzifəsində işləyir. Buna bax. 80 yaşı var, bax. Bax, 80 yaşı var, bax, Tofiq Yaqublu. 80 yaşında süpürgə süpürür, 80 yaşında. Buna bax, Tolika ofisdə verdi, şey, Baboşa ofisdə verdilər, baxın. Baboşa ofisdə verdilər, baxın. Dəyicilərim, qışıb oturmuşam şirkətdə, ben inşallah belə bir yerim müdür olacaq, buna baxam aşağı masınlara. Baxın, bax, Baboşa, artıq Baboş deyir müdür olacaq, bax. Mehriban maşın verdirdi, Mehriban ev verdirdi, 400 min manatlıq ev verdirdi. Ofis verdilər, indi deyir şirkət müdürü olacağım. Yəni bunu ilə demək istəyirlər ki, ay Azərbaycan kişiləri, siz gey olarsınızsa, petuq olarsınızsa, sizə rahatçılıq var, həyat var. Sonra dünən Qənimət bəy, birisi mən çox istəyirəm Qənimət bəy də. Qənimət bəy belə bir statistika paylaşdı dünən. Çox gözəl statistikadır, mənə də çox deyirlər, Qabil, insanlar zəngindir. İnsanların pulu çoxdur. Bakıda restoranda boş yer tapmaq olmur. Hər yer doludur. Mənə də belə şey deyirdilər. Qənimət bəy bunu çox gözəl cavablandırdı. Deməli, Bakının ətrafından bir yerdə 4 milyon əhalisi var. Qaçaq gələn qanunu qanun. 4 milyon əhalisi var. Və Bakı ətrafından bir yerdə 4 milyonluq əhalinin 6500 balacalı böyüklü qeydiyyatdan keçən keçməyən balacalı böyülü, irili xırdalı 6500 kafe var 4 milyonluq Bakının ətrafından bir yerdə. Ancaq 350 min Strasburqda 350 min əhalisi olan
Bakıdan 12 dəfə, 13 dəfə az əhalisi olan Strasburg'da 28 min kafe, restoran var. 28 min. Min. Görürsün. Və əksəriyyəti də vergisini ödəyir, dolanır hər şey əla. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Artıq bu arada bəd xəbər verim. Bəd xəbər verim. Bu arada Rusiyada Azərbaycan daxil bütün vətəndaşlığı olanlara çıxışa yasaq qoyuldu. Vəssalam. Pasportları da əlindən, xarici pasportlar alındı. Çıxışa yasaq qoyuldu. Vəssalam. Daha Rusiyadan heç bir Azərbaycanlı çıxa bilməyəcək. Ancaq səfərbərlik, savaşa getmə tarixi və ölüm tarixini gözləyəcək. Ölüm tarixini gözləyəcək. Mən deyirdim mi? Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Deməli, bəzi adamlar elə doğrudan da Arif Şahmarlı da düz deyir. Bəzi adamlar Qarabağın azadlığını alınmasına sevinir. Qarabağ alınmadı. Azərbaycan da əldən getdi. Bu Qarabağ alındı deyən adamlar, biz yalanlar onu sevinən adamlar, onlar kosmosa peyk də göndərdilər. Ona da sevinirlər. İlham Əliyev peyk göndərdi. Uçdu göylərə bizim peykimiz. Bilmədən mənasını ona da sevinirlər. İlham Əliyev Boeing aldı. Özü üçün, alver eləmək üçün, yük daşıması üçün, özü üçün. Ona da sevinirlər. Efirdə yayımlar Boeing aldı Azərbaycan. Ona da sevinirlər. Sofia Bakıda doğdu. O robot var. Sofia doğdu. Ona da sevinirlər. Ədə, peykin alınmasının sənə dəxli var ki? Səni izləyəcəklər, səni evini yıxacaqlar. Səni dinləmək üçün alıblar, səni minmək üçün o peyki qaldırıblar. Ədə, Boeing almaq üçün, Boeing silah daşıb oradan bura, buradan orası insanımızı savaşa soxmaq üçün, silahını orada burada savaş keçirmək üçün o yük təyyarələri Boeingləri alıblar. Sənə nə, qardaş? Sofiyanın doğmağından sənə nə? Dəyərli vətənlərim, dəyərli soydaşlar. Bax belə. Mən demirəm mütləq seçim olmalıdır. Amma seçim olarsa bir balaca özünüzü göstərmək imkanınız olacaq. Olmasa nə olacaq? Onsuz da onlar müxalifət obrazda yaradacaqlar. Onsuz da Amerikaya nəsə sırmağa da çalışacaqlar və s. və ilaxı. Mən seçim olmalıdır. Seçimdə nə isə Amerikanın, Avropanın gözünə soxa bilərik. O zaman ki Avropa, Avropadakı fəallarla, Amerikadakılarla Milli Şura irtibat halında ola. Siz nə Avropaya tərəf gəlirsiniz, nə mühacir hökumətlə də, nə Avropada bir addım atırsınız, nə Avropada aksiya eləyirsiniz. Son 3 ildə, 5 ildə cəmi 2 dəfə anti toplantı eləyib, aksiyada yox, toplantı eləyib. İlham Əliyev aksiyadan narahat olmurdusa, niyə DAS-ın adamlarını 2 günün biri basırdı? Bir dəfə diktator deyəni 7 il basıblar, deport eləyiblər, milyonlar pul töküblər. Deməli, burada aksiyadan narahatdır. Heç nə eləmirsiniz, heç nə eləmək istəmirsiniz, seçimə də qatılmaq istəmirsiniz. Heç olmasa bu tərəfdə nəsə eləsəydiniz, mühacir hökuməti barədə nəsə eləsəydiniz, seçimə də deyir, normaldır, bu daha iyi, daha əladır. Bəli, onsuz da inqilaba dirənəcək, onsuz da qana, qan yoluna gələn qan yoluna gedəcək. Bəli, bəli, bir hərəkət eləmək lazımdır. Siz heç nə eləmək istəmirsiniz axı. Elə çıxır Əli bəy həftədə bir danışır. Ya Fuad Qəhrəmanlı, ya o birisi danışır, onunla məsələ həll olundu. Olmur axı, qardaşım. Axı, siz istədiyinizin maksimumun eləməmişsiniz axı. Avropada ilə danışmaq hasatdırsa, hamınızın balaları Avropadadır. Niyə danışmırlar? Niyə efirimizə qoşulmurlar? Çünki Avropada birbaşa ölümdür, dey? İşgəncə vermirlər, ağıllandırmırlar. Sadə birbaşa ölüm. Yəni Avropada hansısa siyasi fəal ölsə, dünya bir-birinə dəyəcək. Burada vururlar, deyirlər ki, oh, xəbərimiz yoxdur. Xaricdə neçə siyasi fəalı öldürüblər İlham Əliyev? Belçikada, Gürcüstanda, Türkiyədə neçə fəalımızı öldürüblər? Yəni, qardaşlar, mən tərəfdarıyam ki, seçimə müxalifətin namizədi kimi, yəni 100% demirəm, yarıdan çox mən düşünürəm ki, Əli Kərimli ya hansısa bir müxalifətin xalq tərəfindən sevilən, tanınan bir namizədi aday kimi getməlidir, getsə yaxşı olar, belə düşünürəm. Və ancaq o zaman yaxşı olar ki, o zaman nəs eləmiş olarıq ki, Avropa ilə, Amerika ilə, oradakı fəallarla, oradakı təşkilatlarla, oradakı hamısından hərəkətə, onlarla irtibata keçmək, onların ancaq mitinglər Avropada eləmək. Azərbaycanda icazə vermirlər mi? Əla.
ant bir dənə hərəkət eləyir, bir dənə yığışırıq. Həftədə bir miting eləyir, iki miting eləyir. Bəs salam. Görürlər ki, Azərbaycanda qoymurlar 50 nəfər yığışmağa. Amma burada yüzlərlə bir neçə min adam yığışdı. Bəli, bunu etmək lazım. Namusumuzu əzirlər. Normal bir mübarizədən getmir. Sizin həyatınız yaxşı ola bilər. Tofiq Yavru, siz tanınırsınız. Sizin oğlunuz da xaricdə tanınırsınız siz. Siz bak görürsünüz, xarici maçda da gəzə bilirsiniz. Bir çörək də yiyə bilirsiniz. Sizin probleminiz yoxdur. Amma o bir çörəyi almaq üçün bədənini satan adamlar var. Amma o xəstə ya düzdür deyirsiniz, xalq ayağa durmur. Xalq ayağa durmur, xalqı qınamayın. Erdoğanı niyə devrənmədi o boyda imkanları olan CHP müxalifət Erdoğanı niyə devrənmədi? Putin'i niyə devrənmədilər? O boyda da vaqonlar daşıyıb qutara bilmir. Nədir o klimator datı, nədir o yandırır meydi. Yandırırlar. Yəni sadəcə bunlar bir zümrə idi. Gəldilər, indi də getmə vaxtıdır. Gedəcəklər. Sadəcə indi mən də bilmirəm. Oturun, dərin danışın, dəqiq danışın. Nə yaxşıdsa xalq üçün onu edin. İndi Tofiq Yavru deyir ki, bu seçim İlham Əliyevə sərf eləyəcək. İlham Əliyev istəyir ki, müxalifət seçimə qatılsın. İlham Əliyev istəyir bəli qatılsın. Bunlar da qatılsın, bütün Avropanı, Amerikanı qaldırsın ayağa. Bütün aksiyanı qoyma desin. Maşınlarda nə aclıq aksiyasından belə hər şey keçir, Azərbaycanda bax seçimdir, qoymur. Sadəcə hərəkət o həyasızlıq eləmək. Bu rejim həyasızdır. Biz ondan da onları udmaq üçün ondan da həyasız olmalıyıq. Əzəmə, axşama efirimiz yaxşı olacaq, məlumatlı olacaq. Hər kəsə təşəkkür edirəm. Bunu da yayımlayın ki, baxsınlar, bəlkə mən düz deyirəm, bəlkə Tofiq bəy düz deyir. Bir qərara gəlsin bu xalq, bu öndə olanlar. Sağ olun, salamat qalın.